Ləzzətdə yeni era. Final zeytun yağlı qarğıdal yağı. Məşhur Sovet həkimi İvan Pavloviç Neymovakin, bütün həyatını alternativ tibbə həsr edən dünya şöhrətli alim. Kitabları və metodları sayəsində minlərlə insana şəfa verən loğma. Bugün Bir Bax kanalında bu dahi elm adamının yüksək qan təzyiqi ilə bağlı sağlamlıq metodunu sizə göstərəcəyik. Əminəm ki, bu videonu izlədikdən sonra bizə çox sağ olun deyəcəksiniz. Üstəlik video sona kimi baxsanız, Neymovakinin şəfa dolu reseptini rahat şəkildə özünüz də hazırlaya biləcəksiniz. Diqqət ekrana. Dəyərli izləyicilər, bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, şərh yazmağı və Bir Bax YouTube kanalımıza abunə olmağınızı sizdən xahiş edirik. Sizin dəstəyiniz bizim üçün çox önəmlidir. Məşhur alimin qan təzyiqinə qarşı tətbiq etdiyi üsul bundan ibarət idi. Hipertoniya, yəni yüksək qan təzyiqi günümüzün reallığının çox ağır bəlasıdır. Onun müalicəsi çox çətin bir tibbi prosedurdan keçir. Bəzən isə edilən bütün vasitələr insanı tam olaraq sağalda bilmir. Bəs məşhur təbib Neymovakinin metodu necə idi? Hipertoniya xəstəliyi xroniki damar xəstəliyi olub, arterial təzyiqin artması ilə müşahidə olunur, hansı ki insana uzun müddətli narahatlıq hissi verir. Əsas risk qrupuna 40 yaşdan yuxarı olan kişilər daxildir. Hipertoniyanın əsas yaranma səbəbi kimi stres göstərilir. İlkin mərhələdə xəstəlik baş ağrıları və arterial təzyiqin yüksəlməsi ilə müşahidə olunur. Vaxtında müalicə olunmazsa, xəstəlik insultə qədər irəliyə bilir. Lakin bu xəstəliyin müalicəsində qidalanmaya mütləq şəkildə əməl olunmalıdır. Neymovakin qan təzyiqi müalicəsini uzun illər sınaqdan keçirib, insanlara şəfa verməyə illərini, hətta həyatını sərf edib. Məşhur alimin müalicə üsulu isə belədir. İlkin olaraq Neymovakin hər gün səhər və axşam yeməyindən 15 dəqiqə əvvəl yarım çay qaşığı sodanı bir stəkan qaynanmış isti suya qatıb içmək məsləhət görür. Bir neçə gündən sonra isə dozanı artırmaqda olur. Maksimal doza isə bir çay qaşığını keçməməlidir. Unutmayın, səhər və axşam yeməkdən 15 dəqiqə əvvəl. İkinci məsləhət isə çox sadə və asandır. Bunun üçün bizə bir xörək qaşığı duz və su lazımdır. 1 litr suya 2-3 xörək qaşığı duz tökün. Yaxşıca qarışdırın. Daha sonra dəsmalı və ya tənzifi hazır məhlula batırıb ayaqlarınızda kompres edin. Kompresin üstünə mütləq quru dəsmal sərin. Bu proseduru yatmazdan əvvəl və günün istənilən vaxtı istirahət edərkən həyata keçirə bilərsiniz. Neymovakin həmçinin qidalanmaya da maksimum şəkildə fikir verməyi tövsiyə edir. Diyetdən kənar ədviyyatlı, yağlı və duzlu qidaların istifadəsi qadağan olunmalı. Həmçinin qəhvə, çay istehlakını minimuma indirməlisiniz. Gündəlik qidalanmaya zülal, vitaminli məhsullar daxil etməlisiniz. Həkim hipertoniyaya qarşı mübarizə vasitəsi olaraq nanəni xüsusilə məsləhət görür. Nanə ürək, beyin və ağciyər damarlarını genişləndirə bilir. Nanəli çay çox gözəl effekt verir. Nanə ilə birlikdə limonla melisa bitkisi də istifadə oluna bilər. Bu, çox effektli və sakitləşdirici təsir göstərir. Həkimin digər bir üsulu da hipertoniyadan əziyyət çəkənlər üçün çox effektlidir. Çox sadə bir qarışım. Bayaq da qeyd etdiyimiz resept, lakin bu dəfə süd ilə də ola bilər. Deməli, sutka ərzində 3 dəfə qaynanmış suya yaxud da ki südə çay sodasını əlavə etmək. Dozasını isə mütləq qaydada yarım çay qaşığı nisbətində etməlisiniz. Yarım çay qaşığı soda və 200 ml maye. Bunu 35 yaşa qədər olan insanlar gündə 2 dəfə, orta yaş və daha yaşlı qrup insanlar isə gündə 3 dəfə etməlidir. 3 gündən sonra dozanı artırmaq olar. Məsələn, yarım çay qaşığı əvəzinə bir tam qaşıq tökmək mümkündür. Müalicə kursunu bir həftə etmək lazımdır. Bir şey nəzərə alın ki, hipertoniyanın müalicəsi mürəkkəbdir. Mərhələdən, şiddətindən, səbəblərindən, insanın cinsindən və yaşından və digər amillərdən asılıdır. Xəstəliyi tamamilə müalicə etmək mümkün deyil. Lakin xəstənin vəziyyətini əhəmiyyətli dərəcədə yaxşılaşdırmaq və həyati təhlükəsi olan ağırlaşmaların başlanğıcını uzun müddət təxirə salmaq mümkündür. Həkiminizin sizə yazdığı dərmanlar yalnız təzyiqi azaltmağa kömək edir. Sizdən xəstəliyin səbəbini aradan qaldırmaq üçün həyat tərzinizi tamamilə dəyişdirmək tələb olunur. Bunun üçün pis vərdişlərdən uzaq olmaq lazımdır. Siqaretdən, alkoqollu içkilərdən, ağır tərkibli yağlı qidalardan qurtulmaq lazımdır. Düzgün və sağlam qidalanmaq, açıq havada gəzmək bu xəstəliyin müalicəsində ən effektiv metodlardan biri hesab edilir.
Əgər təzyiq xəstəsi ideal çəkidən yuxarıdırsa, ideal çəkiyə qayıtmaq üçün adekvat və balanslı bir pəhriz proqramı tərtib edilməlidir. Xəstənin qidalanmasında duz istehlakı məhdudlaşdırılmalı, meyvə və tərəvə istehlakı artırılmalıdır. Margarin, yağ, pik kimi doymuş yağlar yüksək olan qidalar pəhrizdən çıxarılmalıdır. Bayaq da qeyd etdiyimiz kimi, alkoqol və siqaret tamamilə dayandırılmalıdır. Sonda isə çox vacib qeydi nəzərinizə çatdıraq. Haqqında danışdığımız Neymuvakinin metodu individual xarakter daşıyır. Kimisi üçün bu üsul uğurlu ola bilər. Həqiqətən qan təzyiqini normallaşdırar və o insana çox müsbət təsir edər. Kimisi üçün də heç bir təsiri ola bilməz. Bu, sırf orqanizmin fərdi xüsusiyyəti ilə bağlıdır. Sınaqdan keçirmək sizə qalıb. Çalışın ki, sağlam olasınız. Belə dostlar, bugünlük də Bir Bax kanalından bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmanızı unutmayın. Növbəti videolarda görüşənə dək. Hələlik.